Suyunun özü elə araq deməkdir, zar. Yəni şərab deməkdir. Bir də var cü. Bir də var cü. Elə bir sənə tər cüdür o. Bax gör onu sağa başlayalım da. Bax. Mən nə görsəşdim. Bax. O var idi bacu araq. Aha. Cü bax. Hə. Hə. Xoncu qırmızı şərab. Hə. Ya bu cüyü hər yerdə işləndə ona görə soruşdum ki. Onların hamısı arağa aid olan şeylərdir də bax. Hə, ona görə yəni arağa aid olduğuna görə spirt. Hə, hə, hə. Yəni o şərab deməkdir də başa düşdün. Cüyünün mənası orada şərabdır. Hə. Hə. Bəs arağa təkcə mən cüyü deyə bilərəm. Bay cüyü yox, təkcə cüyü. Yoxsa deyə başa düşməzlər. Düşərlər, başa düşərlər. Olar, olar. Proza bay cüyü elə bil ki şeyə deyirlər də zar. Ağ araq da, yəni ağ. Düşdün, bizim araq da. Ağ araqa deyirlər. Bir də cüyü söz var, zar, cüyü. Bax. Bax, belə yazılır. Cüyü. Bu bir sənə deməkdir. İngilizcə just deyilir. Just. Bax, indi buna aid sənə cümlə deyəcəm. İndi özün başa düşəcəksən. Bax, deyəmətən. Üzr dilərim. Ya Allah. Sağ ol. Hə, sağ ol. Bax, deməli zar. Bax, məsələn, deyirik ki, bir dənə gömlə cümlə deyim də sənə. Just nə deməkdir? Bax, just elə bir ki, indi cümlədə işlədəndə biləcəksən. Onun az bizə mənasını bilmirəm. Deyəcəm indi sənə. Bax, deməli. Bax, bax, elə cümlə yazıram. Ni kəndə şıxo cü cü layba. Hə, bax, bunun mənası bir sənədir, zavr. Bax, sən görən kimi bax, ni kəndə şıxo sən gördüyün zaman cü layba. Yəni, bir sənədədir. Bu cüyü burada elə bir sənədir. Yəni, gördün, naxadı. Naxadı. Sən görəndə... Yəni, onun arxasınıza gəldi, başa düşdün. Mən görən kimi, sən gördüyün zaman promoca. Just like. Mən ingilizcə just deyil, burada... Ya bunun belə... İndi sən necə başa düşsən onu? Ben məsələn, ona ait bir dənə cümlə deyə bilərsən mənə. Mən just deyərsən, deyim dərs. Naxadı da. Naxadı yazdım. Bir dənə mən sizin başlayım. Sırazı, sırazı. Sırazı da. Hə, bax, sırazı gəl. Aysa, sırazı ilə ən yaxşıdır. Sırazı. Beyim də. Sırazı, sırazı, o ağzını unutmayın, mənasını bilmirəm də. Sırazı, o da sırazı, da sırazı. Rus sözü, hə. Sırazı, prim, prim, prim. Həmən, həmən, bizə həmən. Həmən. Həmən gəl. Həmən, hə, aysa. Ola bilər, həmən də ola bilər, hə, həmən. Həmən ola bilər, hə. Buna bizə nə cümlə deyən görək? Bax, bu bir cüyüdür, zor. Deməli, bir cüyü var, bir də var maşan, maşan. Hə, maşan. Maşan. Bu maşan, bir sən nə deyirlər, zor? Immediately. Elə bir ki, dərhal. Dərhal. Məsələn, deyirsən ki, məsələn, orada şey, videoda bir dənə cümlə demişdim. Fuyuyən. Fuyuyən nə deyirlər, zar? Yəni, fuyuyən ofisanta deyərlər, zar. Bu ofisantdır, ofisant. Yəni, restoranda, zadda, çağıranda məhsul deyirsən ki, fuyuyən, fuyuyən, elə bir ki, afisant deyən belə baxdı deyəndə, fuyuyən, vodu çay, vodu çay, xay, mey, xay, mey, şan. Hə, bax, burada zor, cümləyə bax, vodu çay, mənim. Yeməyim, çay. Çay. Bu yemək fooddur da, yeməkdir, çay. Yemək. Xaymey. Burada xaymey hələ deməkdir. Xaymey şan.
Elə ki, hələ stola gəlməyib. Hə, mənim yeməm, mən hələ elə ki, hələ stola gəlib qoyulmur. Bax, bunu şangı sonra yazmasan onu da yazam. Bax, bu şang, elə bir gətirib, məsələn gətirib, sənin qabağa qoydular. Hə, izin şanglı. Məsələn, mənim elə ki, yeməyim hələ stola qoyulmur. Hələ yeməyim çıxmayıb. Vodu çay, hay meyşan. Yəni, hələ gəlməyib mənim yeməyim. Hə, Fuviyana deyir ki, maşanlay, maşanlay. Maşan lay. Elə bir ki, bu dəqiqə, bu dəqiqə. Yəni, immediately, də başa düşdün, dərhal, dərhal. Yəni, sekund gəlir, də başa düşdün, yəni, maşan, maşan. Hə, yəni, bu maşan çox işlənən sözdür, zar. Maşan çox işlənən. Hə, bu... Hə, o bir şey... Aha. Hə, hə, deyilə, deyilə, sən deyilə. Bala, bir var cüyü, bir var maşan. Cüyü bizdən sən necə gedir, kimi? Kimi gedir? Şəkildir. Hə, cüyü sözdür. Görən kimi, sən görən kimi gəlir. Ay, sağ ol, bax, əla, bax, super. Hə, hə, bax, düzdür, bax, bunu siləyək gəl. Bu, o cüyünün mənası kimi. Gələn kimi mədi. Başlayın, mən görən kimi gəl. Amma bu, dərhal deməkdir, zar. Başlayın mı? Hə, baba, bunların fərqi bundan ibarətdir. Cüyü, məhsün, söz döyü də başa düşdün. Şəkilçi də şəkilçi, hə, bizdə şəkilçi gedir. Hə, şəkilçi gedir. Sən mənə görən kimi gəlir. Hə, kimi istəyəcəkdir, kimi istəyəcəkdir. Maşan ama sözdür. Yəni, dərhal gəl, dərhal. Bir də var, zavar, gəl sənə şey deyim. Ki şeydir, sənə suallarına ki, sənə yaxşı ilə yadına düşür. Buranı başa düşdün, yazdın. Hə, bax, bax, bu şang siya sözü var, o şang siya sözünün belə, qalxmaq, düşmək demişdim onu sənə. Qalxmaq, düşmək? Hə, bax, gəl onu deyim də sənə. Bax, şang, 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 bir də var, siya. Yəni, bunun çox mənalar... Hə, bu demişdim, nəz kimi, şangı. Dərsə başlamaq. Hə, şankı. Bax, bu bir. Şankı, dərs qurtarmaq. Bax, gəl onları deyək də sən. Hansılar bildir? Şankı. Şankı. Aha, bax, bu dərsə başlamaq. Sonra var demişdi, bu da siyakı da var da. Yəni, siyakısı da var bunun. Hə, dərs qurtarmaq. Hə, bir də siyakı var. Şankı olanın siyası da var. Sonra imtihan var idi. İmtihan şey eləmək. Şankı. Kaoşu. Şankı. Aysa, bunun yerinə kaoşu Kaoşu. Hə, sonra məsələn şanban var idi, düzdürmü zar? İşə başlamaq. Hə, işə başlamaq. Hə, şanban siyaban, düzdürmü? Hə. Bax, şanban siyaban, sonra nə keçmişdi zar? Şangçı, aysa, bax, zar. Avtobusa minmək, maşına minmək. Bax, onu deyəcək zar, bax, belə. Hə, bu kimdə o ya? Hə, şang, çı, bax, şang çı deyəndə bu avtobusa minmək gedir, zavar. Baba, buradakı çı maşı, demişdi bunu? Yox, bunu yox. Hə? Biz sən nə demişdik? Çoğu demişdik, çoğu demişdik. Hə, bu bir sən necədən bilməkdir? Elə bir ki, baba, bu avtobusdur, mindin, düşdün. Take on, take off. Get on, get off. İngilizcə baba belə deyirlər də. Bir də var, siya, çı, hə, elə bir ki, avtobusdan düşmək, maşından, avtobusdan, yəni nəqlət vasitəsindən də düşmək. Bax, bunu gördüm, burada mənə özün göstərdi, düşmək, bir də minmək. Hə, məsələn, şeydə görə bilərsən ki, məsələn, bu avtobusa da bilməm, sənə demişdim mi, biliyorsan, məsələn, astronofqa çatanda kitaylərdə deyirlər ki, yo, siyama, yəni, düşmək istəyən var. Yo, siya. Yo, siyama, belə də deyirlər, yəni. Yəni, düşmək istəyən var. Məsələn, deyirsən, yo, yo, belə deyirsən. Düşmək istəyən varmı? Hə, bax, bunları yazar. Hə, ondan sonra, sonra bunları deyim də sənə, bax, şangçı, bax, bu yəni çox istifadə olunan şeylərdir, hələ, even, elə bir ki, bu, avtobusların üstündə də yazılır.
Bu çitarlarda deyim de sənə. Çitarların bir dənə qaydası var ki, zor. Avtobusda belə şey, nəqliyyat avtobuslarında iki dənə qapı olur. Bir qabaqdan, bir də ortadan. Hə. Qabağa bax belə işarə yazırlar. Bu şan işarəsidir. Bax bu heroqlif zor. Hə. Bu da siyadır. Yəni asan heroqliflərdir. Öyrənə bilərsən bunu. Yuxarıda da bura yazırlar ki, siya. Elə bir ki, sən qabaqdakından minirsən, arxadakından düşürsən. Arxadan minmək olmaz. Hə, bizdə də elə deyəcəklər, deyirlər. Hə. Elə bir ki, qabaqdan minirsən, minən kimi kart, nəsə kartdır, nə puldur, indi verirsən də, şey edirsən, gedirsən, oturursan. Yəni içində elədir ki, birinci minəndə şeyi ödəməlisən. Yəni hə. Amma burada qabaqdan mindin, hə. Çimin cu. Ay, səbəcən onu da deyim də. Çin qabaq qapıdan minmək, bir də arxa qapıdan minmək. Orada məsələn burada içində elə bir ki, avtobuslarda durmadan deyirlər ki, Çin xomun ni Çin xomun siyaçı. Elə bir ki, zəhmət olmasa arxa qapıdan siz şey eləyin. Qapını düşün, arxa qapıdan düşün. Gəl onu yazım da sənin üçün zor. Hə, yazım. Hə. Buranı yazdın sən? Hə, yazdım. Hə. Bax, elə bir ki, zor. Elə bir ki, Çin Çin Xomun Siyaçı. Hə. Bax, buradakı Xomun görə bilsən zor. Hə, görəm. Hə. Bax, burada xo elə bir ki, sonra. Başa düşdün? Bir də arxa. Xonun antonimi nə idi, zor? Çin. Aysa. Bir xodu, bir də var. Çin. Hə. Bu çin də elə bir ki, qabaq. Bir də arxa. Hə. Bu mın, zor. Mın burada qapıya deyərlər. Evin qapısı, məktəbin qapısı, şeydir. Bunun hamısı mındır, zor. Özəl heroqrifi də çox asan heroqrifi var, bax. Elə qapı heroqrifi də, bax. Mın. Hə, bax, belə bir şeydir. Məsələn, sonra mını, məsələn, böyük darvazıya deyərlər ki, damın, damın. Məsələn, şaumın. Mın. Məsələn, homın, çinmın. Bax, belə gedir. Görsən, zor. Hə, orada deyir ki, çinmın. Hə, orada ki, çin, zəhmət olmasa, homın, arxa qapıdan, şaçı. Gördün? Hə, elə bir ki, arxa qapıdan düşün. Məsələn, sən nətər deyərsən ki, zəhmət olmasa qabaq qapıdan avtobusa minin. Çin, çinmin, şangçı. Çinmin, şangçı. Çinmin, şangçı. Ay, sabah belə. Bu görsən, şangçıya. Yəni, bu şangçıya. Hə, eşitirəm. Bir dənə bu, yəqin dilimiz fərqlidir. Ona görə də bizdə deyir ki, arxa qapıdan. Bu da dandan var, arxadan, arxa qapıdan. O dandan onlardan da istifadə edilmir də. Məsələn, biz dandan nə keçmişdik? Hə, bildim. Çin çong xomun diyacı. O da olar, zaur. Amma belə deyil. Bax, elə də demək olar. Yəni, problem yoxdur. Məncə, bura çong da artırmaq olar. Çong. Yəni, bu qramatik eynidir. Amma belə deyirlər də. Başlıq, onu deyəndə başlıq. Çin xomun siyacı. Bu bizə nədədir? Çin xomun arxa qapıdan elə bir şeylə də. Arxa qapı. Arxa qapı düş. Yəqin bizim dildə şey gedir də. Hə, bax, belə deyirlər də. Bax, görürsən. Amma çong deməlidirlər. Çong. Yəni, çonglar qısaldı danışırlar. Qısa, bizə nədədir? Bu, onu görə deyirəm. Bir şey nədədir? Bunlar qısaltmalara çox yol verirlər. Bir də görsən, məsələn, bunların özləri də deyirlər ki, bizim dildə qramatika yoxdur. Yəni, Çin dilinin qramatikası özün də görsən ki, yəni, mən burada biz qramatika keçmişik et səndən. Yəni, çox cüzis qramatikası var da. Məsələn, mən rus dilinin primer gətirərsən, məsələn, ingilis dilinin primer gətirərsən, deyərsən ki, çox yerdə qramatika var. Amma burada, məsələn, qramatika çox sadə şəkildə cümlələrdə qurulmuşdur. Məsələn, adi indiki zaman, gələcək zaman, keçmiş zamanın qurulma şeylərinə bax görsən ki, necə sadə bir şəkildə qurulur. Hə. Məsələn, elə bil ki, bir dənə dünən artıranda olur cümlə keçmiş zaman, bir dənə sabah artıranda olur cümlə indiki zaman. Başa düşdünmü? Yəni,
bunla Çin dilində Çin dilində odur ki, hə, Çin dilində belə bir şey danışıq var ki, zar, deyim də sənə. Deməli, hamı deyir Çin dilini öyrənən şəxslər. Çin dilində danışmaq asandır. Çin dilində çətin olan bir heroqliflərdir. Yəni heroqliflərin bilmək, oxumaq, bu kimi şeylər çətindir. Yəni zaman tələb edir, başa düşürsən? O, yəni çox zaman, yəni işlətməlisən bunları ki, biləsən. Hə. Bir də dinləmə. Hə. Dinləmə də çətindir, amma dinləmə bir yerə qədər çətindir, zor. Hə. Mən sənə onu deyirəm ki, hamı dinləmədən qorxur, amma mən sənə deyirəm ki, mən sənə dinləmənin öyrənmə elə bir ki, necə mən eşitdiyimi necə mən başa düşüm. Mən onu sənə yolunu demişəm. Mənim özüm də onu kimi eləmişəm. Mən sənə deyirəm ki, günə 10 dənə söz yaz, 10 dənə cümlə yaz, 10 dənə cümləni üzündən 50 dəfə oxu. Oxudun mu? Bu açır sənin danışıq qabiliyyətidir. Danışıq qabiliyyəti. Açdı mı? Ondan sonra adi məsələn kinolara baxacaq. Hələ ki indi şeydir də. Təzə, yavaş-yavaş. Məsələn kinolar məsləhət görəcəm. İndi mütləq mərcədə deyirəm onlara baxırsan da. Ona bax, bax. Ancaq qulaq as. Necə mən sənə nədir? Hə? Bax, otururam mən. Çin dili kinosudur. Açıqdan baxıram. Düzdürmü? Bəlkə də deyirəm ki mən bəlkə bir 40-50% başa düşmürəm. Amma elə momentlər vardı ki, mən təzədəcə oxuyanda, bax, sənin vaxtlarında olanda, mən ancaq kinonu belə açırdım, kinonu açırdım belə. Ancaq kinonun üzünə baxırdım. Bax, naşın ki, taxıram qulağıma, heç nə başa düşmürəm, ha, and olsun Allah, elə olacaq ki, heç nə başa düşmürsən. Təzəyəm də, ki, mən Çin dili bilirəm. Prosta, məqsədim odur ki, məqsəd onu yaratdı ki, sən beynində. Mən dinləmə qabiliyyətimi artırıram. Qulaq bariyeri deyilən insanda bir anlayış var. Mən qulaq bariyerimi şey eləyirəm, açıram. Məsələn, ola bilsin ki, biz dili bilirik. Amma danışa bilmirik, düzdürmü? Danışa bilmirik. Bu nədir? Çünki bizdə utancaqlıq var, bir də danışa bilmirik. Yəni, beyində olan söz ağza axmır. Onu necə axıtmaq lazımdır? İstifadə eləməklə, çoxlu danışmaqla, çoxlu praktika eləməklə. Odur ki, cümlələri o qədər çoxlu deyirsən, 50 dəfə, 100 dəfə iyrənənə kimi. Bir eyni cümləni, ha, başqa çətinlərə cədə girmək lazım deyil. Adi məsələn, voxu ecia, bu. Sən bu voxu ecianı, sən ağzına yapışmasa bu voxu ecia, sən onu kitaliyə voxu ecia deyə bilmərsən. Voci aşma mincim, mənim adım nədir, sənin adın nədir sözü, sənin ağzında 100 dəfə deyilməsə, sən kitaliyə onu bir dəfə deyənmərsən. İstəyir onu sən kitabdan 150 dəfə oxu. Başa düşdün. Ona görə deyirəm ki, sağ ol. Cümləni sənin ağzın bacar ki desin, öz də ürəyində desin, yox ha, məsələn kitabı oxuyaram. Amma natiqlik qabiliyyəti sənə nədir? Kitabı oxuyursan, səslə oxuyursan və sənin danışığın artır. Danışıq şeyin qalxır da, başa düşdün. Sözlər sənin ağzında olur. Sonra danışa bilirsən. Dil də odur, zor. Dil də odur. Asan şeyləri. Məsəl üçün, adi keçən dəfə sənə demişdim. Nici aşmamıncı, vocia zavu, niçon narlay, nişi naqorun, voşi Azərbaycanın, voşi şicay Azərbaycan yüyən daşı. Bu kimi cümlələri yazırsan özün. Bunları bilirsən, düzdürmü zor sən? Hə. Bax, ona görə bildiklərindən tutan sən, hələ ki bildiklərini bil, ondan sonra. Bildikləri bilirsən, amma gəl bildiklərini danışanda nə tər olacaq? Hə, belə özünü də şey edirəm ki, misal üçün. Hə. Sözləri deyəndə, hə, çox çətin. Ola bilər, məsələn, indi Çinli ilə danışırsan, görürsən ki, bilirsən ki, mən səndən soruşum ki, Azor, sənin adın nədir deməyə deyirsən. Amma bir deyirsən ki, Çinli ilə danışanda yadıva gəlmir. Deyim ki, Ayzar, sən boş vaxtlarında nə iş görsən, o sözləri sən mənə qura bilərsən bu dəqiqə. Amma danışıq. Ona görə elə ki, zor, sən bu şeyi ideologiyanda, yəni şeyi, məqsədi şey ağlına saxla ki, mənim ağzım bir sözü 100 dəfə deməlidir. Sən 100 dəfə deyəndən sonra kitaliyə bir dəfə deyə biləcəksən.
Yəni bunu sən məqsəd kimi qavanı saxla. Hə, bu heç. Nə sözü hara gətirirdim mən? Hı. Başa başa sallandı sənə zar. Bax. Bax qabaq arxa. Bax çong da budur, odur ki, demək olar, çongla olar. Çong çenmiyənco. Çong çen çenmən şangçı elə bir ki, qabaq qapıdan min. Bir də mən sənə nəyi demək istirdim zar? Bunlar yazdıq da, düzdürmü? Bax bir də elə bir ki, pilləkənlə qalxmaq, pilləkənlə enmək. Bir də var zar. Deməli, yuxarı mərtəbə, bir də var aşağı mərtəbə. Bax bu, bax bir qalxmaq, bir enmək, bir yuxarı mərtəbə, bir aşağı mərtəbə. İndi mən sənə bunları yazıram, gör necə bir-birini oxşuyurlar. Bax bunları yəni çaşdırmamağı istəyirəm səndən. Bax deməli, bax biz keçdik, şansiyanı keçdik, düzümüz var. Binaya nə deyirdilər? Ay, sağ ol. Deməli, bax. Deyəndə binaya qalxmaq deyəndə deyəcək ki şanglo. Şanglo. Elə bir ki yuxarı binada, yəni mərtəbə ilə yuxarı qalxmaq. Yuxarı qalxmaq. Düzdürmü zor? Bir də var ki, bir də var ki. Şialo. Hə, bu da elə bir ki aşağı enmək. Enmək. Düzdürmü zor? Hə. Ay, sağ ol. Flomasterlər hara getdi? Mənim başım çıxmadı. Hə, nəsə. Hə, bir də var aşağı enmək. Düzdürmü zor? Bir də şey demək istəyirəm mən sənə zor. Nədir onun adı? Bax, bu yazırım. Hə. Bax, bir də var. Loşan. Loşan. Bir də var. Loşya. Loşya. Bax deməli, bu loşan sözünün mənası yuxarı mərtəbə deməkdir, zavr. Özü də aşağı mərtəbə. Mərtəbə. Bu birisi də aşağı mərtəbə, zavr. Aşağı mərtəbə, düzdürmü, zavr? Hə, indi gəl bunların fərqinə bax, gör, zavr. Loşan. Loşya. Şan, lo. Xia lo, bax görsən? Burada şang sözünün şang sözündən siya sözü burada feildir zavr, feil. Amma lo şang deyəndə burada yəni feil kimi özünü göstərmir də. Elə ki burada bu sözə birləşib özünü bir söz kimi göstərir. Hə, yəni bax bunu bilmək istəyirəm mən səndən. Bir də mərtəbə sözü var idi, zar. Şey, çın keçmiş deyə, çın. Yadındadır o. Çın. Bax. Çının özü də mərtəbə deməkdir, zar. Məsələn, di çın, diyar çın. Bax, belə deyərək. Birinci mərtəbə, elə deyəmək olar da. Bax. Di. Yi, çın, yəni birinci mərtəbə. Birinci mərtəbə. Hə, bu iminli mərtəbədir. Bir də mən sənə bu lo ilə işləyən mərtəbələr demişdim, Zahar. O necə yadında qalıb, onu deyə bilərsən mənə. Nə demişdin, hə? Bal, lo, lo var. Lo bir bina mənası var idi, bir də mərtəbə mənası var idi, mən sənə demişdim. Yadıma gəlir. Hə, bax gözə yazaq, ev yox. Yadımıza düşsün. Lo, bir bina birinci mənası, düzdürmü, Zahar? Bunu bilirsən. Hə, İkinci mənası. Mərtəbə kimi bilirdim. Hə, mərtəbə. Hə. Məsələn, indi mərtəbə ilə bina olanda, məsələn, lo, məsələn, mən deyim ki, birinci mərtəbə, bir də deyək ki, birinci bina. Necə deyərik, sağır? Yadım, hə, keçmiş yəni. Hə. Gəl, indi onu deyim, yadıma düşsün də sənə. Deməli, i, ha, lo, bir də var, Yi lo. Bax. Yi xalo. Bir də yi lo. İndi bunun hansı mərtəbədir? Hansı binadır? Xa rəqəmlərin qabağında işləyirdi. Bir mərtəbə. Məncə yi xalo mərtəbədir. Ey, bina da istəyir. Ay, sağ ol. Ay, əla. Bina. Birinci bina. Yəni, püsə necədir? Birinci bina yox, ha. Birinci bina yox. Bir
bir nömrəli bina. Bina. Bu birinci bina. Yo, yo, əslabı, birinci mərtəbə. Hə, birinci mərtəbə. Başlayın. Bir çın da demək olar. Çın da mərtəbədir, zor. Bağ çın. Hə. Bak, bu, bunu, əsas bunları, yəni, bilmək hə, lazımdır. Bəs desəm, bir bina. Yigo. Yigo. Hə, yigo bu. Yigo. Yigo bu. Bir dənə bina. Hə, o, orada yəni, ucaya say söz işlənir də, yəni orada şeydir. Hə, mümkün artıq say. Hə. Yigo bu. Bu da belə. Sonra, buradan sual verməyə zavur. Buradan sualım var. Şey sual verəcəyim. Aha. Başançı maşına minmək. Aysa. Yəni maşına belə minmək oldu. Bir də var ki, maşında olmaq onda o bir sənə deməkdir. O yəni, deyəm. Maşındayım da oturmuşam maşında. Maşını bir sənə dər. Coçu deyəndə zor. Elə bir ki, bax bir sənə də bax. Vo coçuçu. Bax bir var bay. Bax ingilisində var da. Gəl onları sənə yazım deyə başla. Onda indi başa düşəcəksən bax onu zor. Bax. Bunları yazdın nə zor? Hə, onları yazdım. Hə, bunları sildim. Bax, onu dəyib başa düşək də, yəni çünki o, yəni şey, əsas bilməli olduqlarımızdan. Bax, bir var, deməli, çı, hə, bir də var, şang çı. Şang, çı. İngilislər bunu belə böldülər, zor. İngilislərin böldüyü şey deyirəm sənə. Bax, İngilislər deyirəm, sonra azıbızdan özüm biləcək. Deməli, buy car. Bu, take on a bus. Hə. Bir buy var zor, bir də var take on. Take on bir sənədir, deməli, bax, mən sənlə gəlirəm. Mən maşınla gəlirəm, deyəndə, Vo, mən, bax zar, mən, maşın, bax cümlə quruq da indi özümüz üçün, ilə gəlirəm. Düzdür mü? Hə. Vo, deməli, vo, co, çı, lay, maşınla gəlirəm. Bax, burada maşın ilə. İndi şansıya baxıram. Vo, mən, adı olsun, qabaq tərəfdən maşına min. Sən mə başlamışdın. Hə. Çin, va, çong, çong çin, mən, şang çı. Amma görsən, qabaq tərəfdən, buradakı şang sözün mənası minməkdir. Minmək, zor. Minməkdir. Amma bu, ilədir, ilə. Yəni, deyim necə, bu, məsələn, mən sənlə gedirəm deyəndə necə deyərik, zor? Mən sənlə gedirəm, bu, xı ni. Bak, görsən, buradakı xı nədir, zor? İlə. Bir də ilə nə var idi, zor? İlə, qın. Ayşə, bir də qın var idi, düzdür mü? Bu da ilədir. İlə, bunun və mənası da var da, və. Ayşə. Hə, bu, xı ilə zor. Bax, xı, bir də qın. Bu, insana məxsus olan bir şeydir. Yəni, insanlar ilə, canlı ilə. Məsələn, eyni ilə də biz şeyi, heyvanları da nəzərə tuta bilərik, canlıları. Amma, Co, insana dəyənmərik də zor. Maşınla gəlirəm. O elə ki, maşınla da, başa düşdüm, maşın ilə. Yəni, bu da maşına zada aid olan bir şeydir. Yəni, bunun fərqini başa düşə bildin mi zor? Hə, başa düşdüm. Dəqiq? Hə, əslində sən başı salmışdın, mən yadımdan çıxmışdım. Hə, bir şey olmaz, təkrar edin, nə var ki orada? Hə, azıb, bu da belə. Hə, yazdım. Hı. 昨吃，上吃，
Bu belə bu əsas bunlardır zar başa düşürsən. Yəni bu şan, siya sözləri Çin dilində çox istifadə olunur da başa düşürsən. Çox istifadə olunur. Bax sən dedin indi qabaqda minmək. O məsəl çox dedin ki, işlətmirlər. Onda mən də işlətmirəm. İşlət, sən işlət. Yox, sağ olmaz. Sən işlət. Sən onu nə vaxt ki eşidərsən özün qulağından, ondan sonra işlətmərsən. Mən sağ onu deyənmərəm ki, işlətmə. İşlət. Sən işlətməlisən zar. Çünki sən öyrənirsən də, yəni öyrənirsənsə işlət. Yox, olmaz. Sən onu belə nəzərdə tut ki, mən onu səhv dedim. Çoxdur, orada çox var. Var çox. Hə, olmaz. Yəni işlətmirəm belə söhbət eləmə. Yox. Əsas qaydanı öyrənək ki, zar. Qaydanı biləndən sonra o cümlədəki sözləri qırmaq daha gözəl olur. Başa düşürsən? Hə. Bir bəlkə məsələn ki, Salihin ağzından eşidəsən onu, onu elə yadında saxlayasan. Bu düzdür. Amma məsələn, başqa yerdə eşidəndə deyirsən ki, ah, sən niyə onu elə dedin ki? Bax, bu belə də olmalıdır. Deyəcək, yox, sən qaydanı bilmirsən, deyəcəklər sənə. Biz onu orada kəsmişdik, deyəcəklər. Düzdürmü? Hə, ona görə bizim məqsədimiz cümləni tam öyrənməkdir. Cümləni tam öyrənmək. Aha. Suallar ver, Zahar. Sual ver. Demə olubsuz sualım. Bir dəqiqə. Biz misal üçün söz keçmişdik. Cüba demişdik barda. Bar. Aha. Van bar. İnternet kafe. Hə, internet barda, aha. Bu bar sözü var. Hə. Bu bizdə bir dənə söz var. Xana. Misal üçün yemək xana. Kitab xana. O bar onunla eyni ola bilər mi? Yox. O sən o deyən gedir, Zaur. Nə gedir? Məsələn, yazımda sən onu. Yeməkxana nədir? Yeməkxana çox şey var. Məsələn, dükan nədir? Yeməkxana nədir? Gəl indi gör, indi mən onları yazım sənə. Gör onlar necə fərqlənir bir-birindən. O ba sözü, ba sözü. İmin o ingilislərdə bar var, bar. Bu arı. O elə ki, ba sözünü ondan götürüblər. Bu bardır. Amma dükkanı zadı indi mən sənə yazacaq. İndi dükkanı zadı indi bildikdə. Bax bax. İndi gör dükkanlarda necə işlədirlər zadı. İndi buna bax. Bax. Birinci. Çünki yəni çox var bundan zadı. İndi bunların fərqini sadə deyirəm də mən. Bax. Balaca dükkan. Şang deyən. Şang deyən. Şang deyən. O ya deyən. Hə. Bax şang deyən. Bu elə bir ki mağaza. Butka, biz balaca dükkan, bizdə butka. Butka, ayəsə, mağaza, butka. Aha, bu şang deyən oldu. Deməli, ikinci, çavşı. Onu keçmişdik, supermarket. Çavşı, ayəsə, supermarket. Bu supermarket, düzdür mü o? Ayəsə. Ondan sonra, bazar. Şı, çan. Düzəyirəm, şi hansı şeydir orada? Şı çan. Bu oldu bazar. Ondan sonra sağ deyim. Deməli, kitab dükkanı. Şu dien. Deməli, kitab dükkanı. Kitabxana da? Yox. Satılan yer. Kitab satılan yer. Kitabxana ayrı şeydir. Kitabxananı yazıram, zavur. Tu şu guan. Bu kitabxanadır. Bu kitabxanadır. Sonra. Deməli, sonra şang deyən yazdıq. Hə. Yeməkxana. Yeməkxana bilsən necədir? Restoran. Restoran. Fan deyən. Deməli, yeməkxana. Hə. Bax, fan deyən. Bu oldu yeməkxana. Bu elə bir ki, burada
Fan var, fan. Fan yemek demişdi ya, zaur. Deyin de deyin, kulak az. Fərqi isə özün görə yesən indi. Tələsmə. Sonra. Gəlir. kantin deyirlər, zaur. Yemək. Bu, buna restoran yazıram da mən, restoran. Restoran. Yeməkxananı belə yazaq da. Yeməkxanana deyəcəklər ki, şı tan... Şı tan... Bu oldu. Yeməkxan. Aha. Kantin. Elə bir ki, universitetin kantini də, başa düşdün. Cantin. Cantin. Elə kantin yazıram da ingilisə yazıram. Cantin. Kantin deyilir buna. Ondan sonra gəl görək nəyə nə deyirlər zar. Şunu deyim. Elə bufet, bax. Şı tan, çantin elə bufet zar. Bu, bu çantin ilə şı tan elə en işlətmək olar. En işlətmək olar. Yeməkxana. Ondan sonra nə var zar? Bir də parmısa, market onda supermarket eləcək bizdə. Elə çavuşudur, çavuş. Onun super zadı yoxdur burada. Elə çavuşudur. Hə, çavuşu, şıçan. Hə, bax burada zadı. Yataqxana nədir misal? Hə, yataqxanada suşı. Bax. Su. Su. Şı. Elə bir ki, buna yataqxanaya deyərlər zadı. Hə, sushi. Hə, sonra nə var, Allah? Sonra nə var, zavur? Əsas bunlardır, yəni yadımıza düşücə yazar. Hə, bax, deməli zavur. Əsasən, əsasən, qapalı yerlərdə zavur. Binguan. Hə, otel. Otel. Bin Guan oldu otel. Bir var Bin Guan zar. Bir de var Ciu Dian. Ciu Dian. Ciu Dian. Bu Ciu Dian bir sənətərdir. Böyük otel. Yəni, lap böyük olan. Hə, böyük. Onda öbürsün oteldir də. Prosta, Cüdiyen bir sənə necədir? Yəni, Cüdiyen bir əz şikarın yerə deyirlər də. Yəni, bir sənə necədir? Yəni, bu, baxalı yerdir də. Bizlikdir. Hə, Cüdiyen, yəni, görəyəsən ki, Cüdiyen var. Amma Binguan da deyirlər də, başa düşdüm, Binguan. Bir dənə də otel var idi, bir dənə də otel var idi. Elə bir ki, balaca otellərə deyirlər. O söz nətər yadın açıqda. Gözə bir dənə o lüqətə də baxmaq olar elə. Deməli, o... Lüquan, ay, sağ ol. Lüquan. Bax, bir də var, zavur. Lüquan. Hə, bu, moteldir, zavur. Motel. Ya motel, ya da balaca otel. Amma çox işlənilən Binguandı. Hə. Çox işlənilən Binguandı, zavur. Hə, məsələn... Binguan. Sonra... Yəni, əsas bunlardır da, başa düşdün. Əsas bunlardır. İndi sənə şey başlayalım, zavur. Bax. Bax indi burada. Bax, şan deyin. Mağaza deyin. Çalışı heç. Şu deyin. Mağaza deyin. Fan deyin, bu da elə mağaza kimi gedir, yemək mağazası deyin. Sonra, sonra guan, bax, guan, sonra deyin, çiu deyin, deyin, guan, bax, sonra çang, çangı sonra başlayalım gözə. Bax, əsasən, haradakı deyin və
Guan sözünü eşitsən, onu bil ki, o məsəl üçün, sən nədir? Ya dükandı, ya da belə yeməkxana, belə şey, yəni qapalı bir məkandı ora. Ora qapalı bir məkandır. Çünki o Şangdiyin yazdıq, hə. Hə, çünki onlar belə qapalıdır da, başa düşdün. Qapalı şeylərə Şangdiyin zad deyərlər. Hə, başa düşdüm. Hə, Şangdiyin deyərlər. Fit. Baş Şirtangdır, ba Cantingdir. Hə, Şirtang, Canting. Canting elə bu kantin sözündən götürülüb. Kantin. Hə, İngilizcədən götürülüb. Lüquan, Binguan. Yəni, bunları bildir, dəsəz, başa düşdün. Yəni, bu sözlər, yəni, çox istifadə olunan sözlərdir, yəni, gündəli həyatda çox istifadə olunan sözlər. Bunlara aid gələn dərsə cümlələri hazırla gətir. Yaxşı mı, Zahar? Hə, yaxşı. Hə, bunlara aid cümlələri hazırla ki, bunların üstündə işləyir. Hə, əsas bu bunlar. Yəni, burdan sual verməlisən. Burdan sual yoxdur, aydındır. Aydındır? Hə, heç, onda keç olmaq, obrisi sual var, Zahar. Ancaq nə idi? Keçmişdə prosto tapa bilmədim. Ancaq, misal üçün, ancaq alma var idi. Ancaq. Ancaq, çığı yox. Ancaq elə bir ki, ancaq ingilisə nə qədədir? Bir dənə cümlə deyilə görüm. Bat. İngilisədə batdı. Hə, elə bir ki, bat deyildi, hə? Bat, elə bir ki, bat. Dənşi. Mən bu kitab dilini ingilisədən öyrənmişəm. Hə, hiss edirəm, tərcüm edirsən. Ona görə şeydir, mən azmızda deyirsəm, azmızda bilmirəm. Başa düşdün, yəni konkret mən elə bir ki, mənim dəftərlərimdə də baxasan, bütün homes ingilisi yazmışam. Yəni kitabda mən heç nə yazmamışam. Kitabda heç nə yazmamışam. Mən onu inkişaf etdim, sən mən onu öyrənmişsin. Danışı. Bu elə bir ki, ancaq. Amma danışı. Amma da var. Hə, danışı. Danışı. Hə. Cümlə, nə, cümlə qurmuşdun ona, yoxsa? Hə, ona cümlə qurmuşdun. Hə, suallarını ver o şeylə, sonra cümlələrə keçək. Yəni, suallar bildirəm. Hə, onda cümlələrə keçək, tez ol. Sevgili nədir? Misalcın, biz yazmışsa sevmək, sevgi və sevgili nədir? Bax, gəlin də onları sənə başlayalım. Deməli. Bax, zor. Sevgili, deməli belə olur da. Bax. Sevgiliyə biri var qız arkadaşı. Yəni, girlfriend. Bir də var boyfriend. Boyfriend, hə. Girlfriend-ə deyərlər. Nü, pəng yo. Hə, o qız sözündə. Hə, pəng yo. Nü, pəng yo. Bu oldu qız arkadaşı, qız dostum. Amma qız dostum, elə qız dostum yox ha, yəni sevgilim. Hə, bir də. Sevgilim. Bir də var, nan pəng yox. Əslində, çindin öyrənmək asaddır. Sən nə gör, sözlər, misalsın, nü qızdır, qızlardır. Hə, baba, nü qızdır. O, bu da oğlandı. Çox asan. Deyə, çindili. Mən gənə deyirəm, məsələ, çindilini bunlar gözlərin, hamı məsələn deyir ki, aya, yox, öyrənləsi dildimi. Amma çox maraqlıdır. Çətinlikləri mən sadə edim də, şeylərdir, heroqiflərdir. Telefonda, əldən aparatı birləşdir, olur, telefon. Ay, sağ ol. Hə, bax, şoci. Bir də tonlarda da çalışır. Bir də, o tonda bizə necədir, zavr? O da bizə hansı? Zaman tələb edir o. O zamanlıqda. O da sən hansı tonlarda, o şırlarda zaddı. Belə olsa nüyünü zaddı bilirsən, o şırlar biraz adamışıydı. Şır, ciao. O da elə bir ki, yavaş-yavaş ağzını tutur o sözləri. Yəni, əzbərirsən. Beyin avtomatik şeydir. O, Çinlidən danışdır, şey, dərslər qoymuşam. Ezar, Çinli danışdır. Onlara çalış, çox qulaq asılırsın. Orada məsələn, başa saldım, orada həm başa saldı, orada hoca başa düşmüsən də onu sən, düzdür mü? Yox, o birdən altıya çox, birdən altıya dəhşət çox qulaşmışam. Hə, o heç, o heç, o çox asad sadədir.
Bu axırda birini qoymuşam. Elə bir ki, lap axırıncı yox, açılamasız yox. Biri açılama ilə qoymuşam. O şeydir. Ona bax, gör o pronunciation var. Tələffüzü gör necə eləyir. Tələffüzünə bax, gör. Onda tələffüzdə sən görəcəksən ki, tələffüzü onun tələffüz elədiyi kimi götürsən. Görməsin, Çinli nihanı nətər dedi, xanı nətər dedi, elə şey nətər ki, elə bir ki, qulağın, elə beynində onu yadında saxla sən. Başa düşdün, Çinli o elə dedi. Hə, banan punyo, nüpunyo. Bir də var, zavr, deyim də sənə. Bir də var, sevgili, yəni dəxli yoxdur. Sevgili də deyəndə, yəni, bax, ayrın. Ayrın. Elə bir ki, bu bir sənədir. Bu ayrın, məsələn, belə tutaq ki, sənə sevgilin var, mən sevgilimə ayrın deyim, yox. Bu məsələn, siz evlisiniz, evlisiniz. Evlənəndə ər-arvat bir-birinə ayrın deyərlər. Bu yəni, bizə necədir? Nədir? Həyat yoldaşı bizə gedir. Həyat yoldaşı. Müraciət edirlər də, hə. Hə. Həyat yoldaşı. Bax, elə deyilir. Yəni, ayrın. Sıra, sevgi nədir, Zahur, sevgi? Deyim də, aysin. Aysin, əla, əla, sevgi də aysin ərlər. Sevmək də aydır, bu aynı deyəndə, yəni, mən səni sevirəm nədər deyirlər? Bu aynı. Aysin, super, super. Onu bilərik. Bəs kinoteatr nədir? Kinoteatr? Sinemada. Deyim, bax, sənə deyəcələr ona. Dianyin Guan. O, burada bir sən sinema nə deyirlər, zar. Bunlarda sinema elə yoxdur, bunlar KTV deyirlər ona, KTV. Yəni, amma ona deyirlər, sinemaya deyirlər, Dianyin Guan, yoxsa Dian, gəl onu lügətə baxaq, zar. Çünki bunlar bir sənə deyirlər, bir dənə KTV, gələndə kitabə görərsən ki, hər yerdə KTV yazılır. O KTV elə bil ki, bunları sinemalarıdır, zavr. Amma oxşar, sinemadan eyni şey deyilsən. Hə, yəni, o hamı deyəndə KTV deyirlər, də başa düşdün. Gəl, görək. Onlar KTV yazım deyilər. Yo, KTV yazma. Bak, Dianyin Guan, gördün ya, dedim də sənə. Dianyin, bak, kino nədir, zavr? Kino Dianyin-dir. Dianyin. Yuan, bu elə bir ki, sinemadır, zavr. Yəni, kinoteatr. Dianyin kino, bax burada. Dianyin kinoya dərlər. Bax, bu oldu kino, zavr. Yuan da elə bir ki, bir şey yuan da, başa düşdün. Hə, Dianyin yuan. Hə, bax, elə dərlər. Nə yazmışdın ona aid? Bir dəki şey... Hər, nə deməkdir, misal üçün, hər gün, hər həftə sonu... Meyqı. Onu demişdin nəsə, sağ, yoxsa? Meytin. Məsələn, hər gün deyəndə, deyirik ki, zavr. Meytin. Məsələn, hər nəfər, hər adam, meyqı. Rən, elə bir ki, hər adam. Sonra başqa denə bir yazaq da. Mən hər həftə sonra yazmışam, onda Meygi Comu. Ay, sağ ol, Meygi Comu. Haqqını işlətməliyəm. Hə, Meygi Comu işlətdə, hə. Sinki, Meygi, hə, Comu. Bəs Meytin deyə işlətmədim, həftəndə işlətdə? Meytin, elə bir ki, bir dənə şey kimi götürülüb, elə bir ki, bir söz kimi götürülüb. Söz, hə, başa düşdüm. Meygitin demirlər, Meytin deyirlər. Məsələn, cintiyen, xotiyen, mintiyen demirlər, zavr. Bu deyilə ki, meytin hər gün kimi bir dənə sözdür. Hə, başa düşdüm. Bizdə sadəsə tərcümədə ayrı-ayrı şey. Hə. Yəni, bu elə bir ki, sözdür də. Hər gün kimi elə bir ki, bir dənə sözdür o. Hə, başa düşdüm. Hə, asıl. Cümlə belə yazmışam ki, demən mən sevgilimlə hər həftə sonu kino teatra gedirəm. A. Deməli, vo xı nü pung yo. Meyqı zomu çü
Çü deyin yüngüye. Sen burası indi bana cümle düzgündü. Burası zamanı sen ortaya kalktın. Sen ne zamanı evvel demişti ya. Sonra, necə deyəcəsin onda? Onda belə deməli make zomo və x ne pungyo vodu ne pungyo yaz vodu mənim vodu ne pungyo vodu ha belə deyim də v x vodu ne pungyo çü deyin ki ay sağ ol gedirəm əla super. Onda zaman şeyden işten sonra işten edilmez, şahs əvəzlilerden sonra, menden senden sonra işten edilmez. O işten edilmez, ben demiştim abi bu əvəzden ya əvvəl ya da qabaq. Ya əvvəl ya da sonra. Məsələn, vo, meygü, como, xı, vodu, nüpumyo, çü, deyən yüngüyən, belə demək olar. Bir de demək ki, meygü, como, vo, xı, vodu, nüpumyo, yiçi, çü, orada yiçini vurgulasan daha da geçerdi. Bir yerdə. Birlikdə. Birlikdə. Onu vurursan o vafşı qəşən bir şey. Yazdın mı? Ha. Ha. Aha. O bizim deyim. O yiçini orada vurguladı sən. Ha yazdım. Ha. Onu başa düşdün. Aha, başa düşdüm. Elə bir zaman bir əvvəlcədən əvvəl bir də sonra gələ bilər. Şəxs əvvəlcədən. Aha, aha, aldı. Orsu cümlə belə ki, sən neçənci gün bizə gələcəksən? Hə. Həftə-həftədən neçənci bizə gələcəksən? Ni, sinçici, live oldu ciyar. Gələcək, acək, ha, acək, yo, əcək. Yo. Yo nədir deyirsən? Yo. Yo, yo. Nə tədə deyirsən onda? Deməli, onda gələcəyim. Onda ni, ya, sinçici, yoxsa... Ya, feyirdən qabaq. Demişdim axı. Feyirdən, ha, ya. Ni, sinçici, ya, lay, vodu, ciyə. Aha, sinçici, ya, lay. Sinçici, ni... Sinçici, ni, sinçici, ya, lay, vodu, ya. Ha. Nə vaxt gələcəksən? Nə vaxt gələcəksən? Hə, davodur ciyə. Nə vaxt gələcəksən? Şimaşko. Yəni, orada sən həftənin gününü vurgulamışsan. Həftənin gününü. Gəl, o problem yoxdur. O sözə görə. Nə vaxt da desən, belə desən. Nə niyə şimaşko? Ya, live odur ciyə. Əla. Əla. Super. Hə, bayılə. Bax, sualım buydu. Nə? Biz dedik ki, bir var idi. Don't. Hə. Hə. Bax, o... Biyədən bunun fərqini bir dənə şey edəcəkdim. Onu başa düşmədim. Bunu da inkarıqda işlədirik, donutuda. Ağa, sən, gəl onu buraq. İncisi mən yaxşı bilmirəm. Bax, başa düşdüm. Yox, yox, problem yoxdur. O nə deməkdir? Bu dəqiqə cümləri də işləyəcək, onu laq qəşən başa düşəyəsən, ha. Bax, bunları yazdın da, bunları başa düşdüm. Ha, yazdım. Bax, sağ ol. Biz inkarlıq bildirən sözlər hansıları keçmişdik? Onları bir təkrarlayaq, deyək. Bu, elədir mi zor? May. Hə. Bu elə bir ki, may şeydə. Bir də var. Biye. Biye. Hə. Bax, bunları çizmiş. Düzümü zor. Deməli. Bu, deməli. Bax, indi gəl hamısına ait bir söz deyək. Zor. Bax, biye deyəndə. Bulay. Buyalay. Biyelay. Və bu şan. Və biye şan. 我不想不来，我不想别想， deməli. Bax, biye bizə nədir, zor? Biye bərabərdir. Bu. Ya. Ya. Biye bərabərdir bu ya. Ha, o yazmışdı. Biye bərabərdir bu ya yazmışdı, amma başa düşməmişdi. Hə. İndi gə belə başa düş, belə yazaq da. Sən indi sən necə başa düşməmişsən, belə onun maddəni onu açıqlayım sənə. Mən... Hər kəs də inkar bildirir, amma hansın, misalsın, bu olan yerdə bir işlədə bilərəmmi, bir olan yerdə bu işlədə bilərəmmi, onu başa düşmüşəm. Bax, misalsın, deyirəm ki, danışma. Hə. Sən danışma. Ni bir şo. Ni bir şo. Sən danışma.
Bəs ni buşo deyə bilərəm? Biye bilsən necədir zar? Biye, biye elə bir ki, əmr mənasını verir zar. Əmr də işlədir. Hə, əmrlik bildirir. Yəni, biye deyəndə, biye şo deyəndə elə bir ki, danışma. Amma bu şo deyəndə elə bir ki, sən danışma da, sən demə bir şey, sən demə. Bu belə deyim də, hə, bax, mən belə başa düşdüm. Bax, misal üçün, mən getməyəcəm. Bax, misal üçün, deyirəm ki, mən getməyəcəm. Mən sizin evə getməyəcəm. Belə deyim də, bu, ya, bu tü, nedir, ya, sizin evə getməyəcəm. Mən burada beyin işlədə bilmərəm. Bir hərkətin inkarlığını eləyirəm. Bizdən nə gedir? Mamə gedir də, bizdən mamə gedir. Aysa o. Bak buradaki bak bu mame gedir düzdür. Aysa bak bu mamədir. Mame. Bu sadəcə elə ki sözü inkarlığını bildirir. Başa düşdün? Hə. Bir elədi ki etmə deməkdir. Don't. Yəni bir elədi ki etmək feili üstə gəlinsin bu. Hə, başa düşdüm. Başa düşdün? Etməyin inkarı. Məsələn adi məsəl deyə bilərik ki ni piezo deyə bilərik. Bir də var buco da olar. Prosa deyim də bax belə deyim də bax. Mən oxumuram. Vo bu si. A, vo bu şişi. Ha, bir də sən oxuma. Ha. Vo biyesi. Ni biyesi şişi. Ni biyesi. Aysa, yəni sən oxuma. Mən oxumuram. Amma sən oxuma. Başdın. Burada yəni sən məcburiyyət bildirsən. Burada da yaz ki, şeydir, əmr. Əmr var. Burada əmr var. Yəni, bu ya, biye, bu sən nədir? Düzdür, qəşən sualdır, super sualdır. Yəni, ola bilsin, bəzi yerlərdə bu sual belə asılanmasın. Amma bu sırf elə bir ki, intonasiya. Hə, bax, elədir, eynisi cavab elədir, zar. Bir mamə, bu meyd elə onun kimidir. Hə, bir də biye də elə bir ki, elə bir ki, bir əmriyyət bildirir də, başa düşdün. Sadəcə bizim dildə tərcüməsi eyni gedir, amma belə ayrı. Başa düşdün. İşləmən yerlərini başa düşdün. Hə, hə. Onun əsas bir ki, yəni özün başa düşməyə çalışsın. Çünki o bizim mən bunu məsələsə dəqiqliyinə açılamıyorum ki. Başa düşdüm, dəqiq başa düşdüm. Misal üçün, mən getməm, bu üçün, sən ora getmə. Nibi, yox, hədə Nibi. Hə, Nibi üçün. Nə? Demək olar. Olar, bax elə. Bax, bu mənaları burada, bax, zar. Görürsən, bu qəşən sualdır, bax bu. Biye ki, bu ki. Biye elə bir ki, çox belə kəskin olan bir şeydir, də başa düşdün. Biye dedinsə, elə bir ki, üsyo da olmaz. Biye söhbət varsa, biye, biyedir, üsyo. Hə, bax, onu elə yadına sağla, zar. Ya da laf belə də deyə bilərik, bizim dildə tərcümanda bu, öz üzərində olan hərkəti inkar edir. Misal üçün, getmək, getməmək. Sən necə? Misal üçün, hədə əmr kimi də. Misal üçün, mən içmirəm, mən yemirəm, mən getmirəm. Burada hamısında bu işləncək. Amma sən yemə, sən içmə, sən getmə. O, bir yeyəcə. Yox, mən etmirəm. Misal üçün, mən yemirəm. Bu, mən yemirəm, mən içmirəm. Bu, xırm. Hə, vobuxu, vobuçu, hə, elə deyilir. Mən içmirəm, bir də, hə, əmr, hə, başa düşdüm. Əmriyyət var da, başa düşdün. Bir yəcə, vo, biye şo deyəndə, vo, biye şo, mey şo. Doğrudan, ne, vo, mey şo, bax, özü, məsələn, özvə deyəndə, mən etmirəm. Mən özümə nətər etmirəm, etmə nətər deyə bilərəm özümə. Özümə deyəm, gəl, kimsən mənəsin, məsələn, o mənə dedi ki, etmə. Taqaz o, biye şu, o dediydi, başa düşdün. Hə, o dediydi, ona görə biye işləm, çünki əmr var orada. Vo, bu ya, mən istəmirəm. Vo, bu... Mən istəmirəm. Vo, bu siyan şu, mən istəmirəm demək. Vo, biye şu. Vo, biye şu. Vo, biye şu, biraz qəribə cümlədir, başa düşdün. Vo, biye şu, bu ya, şu. İşləmir. Vo, biye şu, işləmir, ezar. Onu mən dəqiq sinirdən soruşaram. Vo, biye şo, mən məsələn, vo, biye şo eşitməmişəm heç. Başa düşdün. Yəni, mən heç bir... Mən dedim ki,
dediğim kimi o demekdir. Öz üzərimdə eləyəndə bu olur. Hə. Bu, oxumuram. Ayısa o. Sən oxuma. Hə də sən oxuma. Bu, bu bir şunu, mən onu dəqiqləşdirəm, amma mən eşitməmişəm elə bir şey, zavur. Mənə elə gəlir ki, bu bir söhbəti yoxdur. Onun çilindən bir də dəqiq soruşacağım, gələndə sənə deyəcəm onu. Hə. Amma elə mənə elə gəlir yoxdur. Çünki bir vo bu yaxşı o, məsələn, vo bu yaxşı o deyəndə ucu elə bir ki, mən danışmayacağım deyilir də, başa düşdün. Bu yaxşı o deyəndə nətər olur? Ya orada özünü şey kimi göstərir. Gələcək zaman kimi, bu bir yaxşı o, ya da deyirsən ki, mən istəmirəm danışmaq deyəndə, bu bu yaxşı o kimi deyə bilərsən, düzdür mü zor? Hə. Bax, bu belədir, bax, bir ilə o şeyin mənası odur. Yəni, bir sırf əmriyyət bildirir, başa düşdün, yəni məcburiyyət bildirir. Hə, onu elə başa düşür. Aha. Növbət cümlə keçəm. Bir dənə cümlə bu ki, sən mənə bir stəkan su ver. Niye? Yox, bunu demişdi ya, Zavr. Mənə ver. Ha, day, o, day, day. Ni, ba, yi, bey, şüye, gey, o. Ba, yi, bey, şüye, gey, o. Məsələn, gətir də deyəndə, o, day ilə dəcək də. Day, yi, bey, şüye, gey, o. Ha, bunu bir dənə deyim, o yadımdan çıxır. Necə deyir, sən mənə bir stəkan su ver. Yazım onu sən üçün. Bax, hə, yazım, hə. Yadımdan çıxır. Hə. Bax. Ni, ba, yi, bey, bey, şüey, şüey. Bax, burada şüeyin tonu şeydir, üçüncü tonu. Zarkizini və ikinci ton yazmışam sənə, o yadımda qalıb. Hə. Ni ba yi bei shui gei wo. Elə bir ki, burada ba birində nədir? Götür. Hə. Yi bei shui gei wo. Ni ba ni de shuo ji gei wo. Hə. Yi bei shui. Bir stəkan su. Gei wo. Hə. Bir dənə də şey yazıb da gətirsən mənə bir stəkan su gətir. Hə. Məsələn onu dedi. Ni dai. Dai shui. Hə. Lai, lai, lai. Ba dai dı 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 gey o dai gey də var zor dai təkcə dai də demişdi yaxşı işləmək olar dai yi bei shui gey o ni dai yi bei shui lai jili elə bir ki deyə bilərsən ki gətir amma bu mənası odur ki gətir ver mənə gətir ver mənə biz bir dənə şey amma lai gey də olar zor Ni dai yi bei shui lai ge wo. O dolar. Baba mən o dedim. Bir yazmış ki bir var. Mən deyirəm sən ona apar. Hə, bir də dai çü. Hə, dai çü. Apar gətir, apar götür. Bir bax. Dai. Nəsə nəsə nəsə. Lai dai çü. Ni dai yi bei shui lai zhe li. Çü. Gəl bunu belə yazaq da. Yi bei şüey ni çü na li hə, elə bir ki ni dai dai yi bei şüey çü na li başa düşdün? Apar ora apar məsələn ni dai yi bei şüey lai zhe li bura gəl bir dənə Like o. Şurada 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 soruşurdum. Sen oraya Ne bir yok, durmasın da yadan düşer dersen. Nəsə, bu cümlən sənə nəsə bir daha sual idi. Deməli, sən mənə bir stəkan su gətir. Mən nəsə? Yadına çözək, narahat olma. O bir cümlə keç. Hə, o bir cümlə belə ki... Hə, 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 şüey. Hə, su, şüey var ya, sən onu niyə şüey deyirsən? Ey, kim şüey?
Şüeydi zar. Tərəfiz sadəcə elədir. Tərəfiz yox, başqa tərəfiz olmasın sən bilirsən. Nətə tərəfiz olunur ki? Baxı, iyi de şüeyi. Başqa, onsuz yəni başqa məsusun... Onu demirəm, axırıncı hərf axı iyidi. Ha, olsun da, yəni şua söz var ki... Yox, onu demirədim, mən başa düşmədim. Hə, bu şu. Başı, bu iyidi, eləmi? Hə, niyə şu ey... Hə, bu i yoxunur, şu ey yoxunur, zar. Hə, təhcə o söz aydı, yoxsa bütün u i birləşmədim. Hamısına, hamısına. Lübosuna, baxın, hansına istəyirsən. Şu ey, şu ey. Hansı məhz ağaç, o bizdə cədvəl var idi, zar. Cədvəl gəlir, gəlir o cədvəl. Anı bizdə o kitabı. Hə, yazmışdım. O cədvələ gözü açın, baxım o şeylərə baxaq görə nədə. Budur. Tələs mənə, ağaç sabah burada olacaq. O, imini cədvəl var idi, yadva gəlir. Hə, o səndə var o cədvəl? Hə, hə, var. Bax, zar. Oy, oy. Aha, oy söz birləşmələri. Deməli. Çuey, çuey, şuey, şuey, güey, çuey, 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 güey, güey, güey. Bax, biri var zor. Bax. Bax, zor. Ona bax, gör. Onu sən görsən, gəli, onların üstündə gələk çox durardıq, biz. Bax, zor. Gör, fərqə bax. Fərqə bax, zor. Bax. Uay. Uay, sonluğu. Uay. Bir də var. Uay. Uay, uay. Bax. Sözlərə bax, sözlərə bax, hanı? Cüey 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 O enisini eləkdən Cüey Baxsa Ondan sonra Guay Guay Şübez ağır U, A, İ Uay Bu oxranda olur Uay Cuay Guay U, İ oxranda olur Cuey Guey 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 Cuey Bax, buradakı sözləri deyim də sənə, bax Deməli Bax, duey Duey bu duey Duey, tuey, cuey, cuey, suey Cüey, çüey, şüey, rüey. Güey, kuey, xüey. Bax, bu uyeyə aid olanlardır. Sonra uaya aid olanlara bax. Cüay, çüay, şüay. Güay, kuay. Kuay feyli var, kuay sözü. Kuay, sürətli. Kuay, bir də xüay. Başa üstəmək. Yəni, bax, fərqi gördün nədir? Bir də ay, uay, bir də uyey. Hə, sən yazdın onu şeydə qeyd edin. Hə, yazdım, yox, şey yazdım. Hə, yazdım, əsas yəni deyilişlərini bil. Sən bu şeyləri... Şüey, şüey. Şüey, Aysa, görsən. Şüey. Ya, onları bilirdim, yəqin bu uyu yadımdan çıxıb, öz öyrənmişdim. Hə, bunları yəni dəyək bilirsən, maiz ağır. Hə, sən birinci dərs yazdırdıq, hamısa. Hə, ya bunları mütləq ki bilmək lazımdır, haiz ağır. Yox, yox, bilməm, bilməm. Yəqin bu uyu yadımdan çıxıb. Hə, problem yoxdur. Gələn dərs, gələn dərs. Sənin yanında var o vərəq? Hə, hə. İndi oradadır. Hə, dəftərə yazmışım. Hə, o varsa mənə üçün bir dənə onu oxu qulaqsın, dəmə? Hə, var, var. Deməli, biz belə yazmışıq.